Dəmir dəvimlər. Mən Dost Akademi Təlim və Tədris Mərkəzinin kurikulum müəllimi Fətimə Hüseynova. Sizlərə 14 mart tarixində keçirilmiş ibtidai mik sınaq imtahanı birdə olan kurikulum suallarını izah edirəm. Diqqət edin, 41-ci sualla başlayırıq. Şagird cümlənin morfoloji təhlil yolunu bilirsə, şagird də bilin hansı növü formalaşır? Bir biliyin 4 növü var. Faktoloji biliy, kontekstual biliy, prosedural biliy və metaqognitiv biliy. Bunların da hər birinin də özünün xüsusiyyətləri var. Şagird cümlənin morfoloji təhlil yolunu bilirsə, deməli artıq şagird bilir ki, morfoloji təhlili necə aparılır. Necə sualını bilir. Yəni necə suala cavab verir bu. Bu olacaq, deməli prosedural biliy. Biz öyrənmişik ki, prosedural biliy necə sualına cavab verir. Düzgün cavab 41-də A variantıdır. 42. Şagird hecanın xüsusiyyətlərini sadalaya bilirsə, şagirddə biləyin hansı növə formalaşıb? Artıq əgər burada desəydi, şagird hecanı, vurğunu bilirsə, məsələn, hecanın vurğunun fonetikə aid olduğunu ə bilirsə və yoxdursa elə təkçə hecanın fonetikağa aid olan bir termin olduğunu bilirsə, olacaqdır burada faktoloji terminoloji. Amma artıq hecanın xüsusiyyətlərini sadalayır. Hecanın xüsusiyyətlərini sadaladığına görə xüsusi bir məlumat verir bizə. Bu olacaq faktoloji spesifik bir düzgün cavab D variantı. 43. Şagird Newtonun qanunlarını bilirsə, bir yanası növüdür burada. Newtonun qanunları Yəni bu artıq bir nəzəriyyədir. Nəzəriyyə də kontekstual bilgin kateqoriyalarına aidd idi. Kontekstual bilgin kateqoriyalarına bir yatmıza salaq. Deməli təsnifat və kateqoriya, prinsip və ümumiləşdirmə, nəzəriyyə, model, struktur. Şagirdin Newtonun qanunlarını bilməsi olacaq kontekstual bilgi biriyə. Düzgün cavab B variantı. Gör 4. Fəaliyyətin sərbəstliyi hansı təhsil formasına aiddir? Mən sizə bunu demişdim ki, sizi çaşdıracaqlar testdə. Təhsil formaları bilirsiniz ki, 4 dənədir: fərdi iş, cütlərliş, qruplarla iş, kollektiv iş. Biz sərbəst düşünmə sözünü fərdi işdə gördüyümüzə görə, fəaliyyətin sərbəstliyini də deyəndə, "A, mən sərbəst sözünü fərdi işdə görmüşəm, şagird burada sərbəstdir." Xeyr. Ancaq sərbəst düşünmə sözü olanda, mən götürəcəm fərdiş. Amma fəaliyyətin sərbəstliyi sözü olanda götürürük biz bunu qruplarla iş, düzgün cavab B variantıdır. 45. Bu qruplara bölmə texnikasında müəllim şagidlərin adlarını kiçik kağızlara yazır, həmin kağızları qutuya qoyur, daha sonra qrupdakı şagidlər say qaydər kağızları stolara qoyur. Həmin kağızı açıb oxuyur. Kimin adı hansı qrupda çıxsa gəlib həmin stulda əyləşir. Bu qruplara bölmə texnikasından olan püskatmadır. Düzgün cavab C variantıdır. Mozaikkada şəkilin hissələridir. Sayda 1 2 3 4 sayır. Rəngli kartlarda rəngli kartları paylayırıq. Birləndi olanlar bir qrupa gəlir. Ümumi xüsiyyətlər üzrə say, məsələn, bürclərə uyğun olan sayları deyirəm ki, bürclərə uyğun olanlar deyirəm məsələn, Qoç bürcləri bir yerdə gəlsin, Ox bürcləri bir qrup olsun və s. 46. Məzmun standartı hansı qiymətləndirməyə xidmət edir? Məzmun standartı təhsil alanların ə, bilik və bacarıq səviyyəsinə qoymuş dövlət tələbidir və məzmun standartı summativ qiymətləndirməyə xidmət edir. Düzgün cavab D variantı. 47. Alt standart həm də alt standart həm də benchmark adlanır. Düzgün cavab C variantı. 48. Qruplarla işə aidd deyil. A. Əməkdaşlıq bacarığını formalaşdırır. Düzdür. Əməkdaşlıq bacarığını formalaşdırmaq qruplarla işə aiddir. B. Demokratik münasibətlərin açılmasına imkan yaradır qruplarla işə aidddir. Şəxsi keyfiyyətlərin açılmasına kömək edir qruplarla işə aidddir. Fəaliyyətin sərbəstliyini imkan yaradır qruplarla işə aidddir. Amma E variantında olan şagirdin sərbəst düşünməsi üçün imkan yaradır olacaq ə fərdi işə aid olacaq. Düzgün cavab E-dir burada. 48-də. 9 şagird öyrəndi, məlumatı əsasən eskiz çəkə bilirsə, şagirddə bulun taksonomiyasının hansı mərhələsi formalaşıb? Artıq şagird hər hansı bir məlumatı öyrənib. İndi həmin məlumatın eskizini çəkirsə, deməli öyrəndiyini tətbiq edir. Düzgün cavab tətbiq etmək mərhələsidir, C variantı. 50 Şagird cırtdan nağılını öz sözləri ilə danışa bilirsə, şagirddə bilm taksonomiyasın hansı səviyyəsi formalaşıb? Cırtdan nağılını öz sözləri ilə danışır. Deməli, cırtdan nağılını başa düşüb ki, indi öz sözləri ilə danışa bilir. Yəni anlayıb ki, öz sözləri ilə danışa bilir. Düzgün cavab B variantıdır 50-də. 51. Əli şagird fikrini əsaslandıra bilirsə, Bulum taksonomiyasının hansı mərhələsinə aiddir? Fikrini əsaslandıra bilirsə, deməli bu fikri özü üçün dəyərli hesab edir. Həm də burada tənqidə təfəkkürdə, tənqidə təfəkkürdə taksonomiyanın dəyərləndirməyə mərhələsinə alağədar olduğuna görə 51-də olacaq E variantı düzgün cavab. 52. Şagird özündən tənliklər tərtib edə bilirsə, bulum taksonomiyasının hansı mərhələsi şagirddə formalaşır? Şagirdin özündən tənliklər tərtib etməsi a) e, deməli yaratmaq mərhələsidir çünki özündən tərتیب yeni bir tənliklər yaradır. Ona görə də bu olacaq taksonomiyanın yaratmaq mərhələsinə. 53. Taksonomiya ilə aid deyil. A) aşağıdan yuxarıya zəncirvari quruluşa malikdir. Düzdür. B) təlimin ardıcıl və səmərəli qurulmasına xidmət edir. Düzdür. C) təlim məqsədlərinin düzgün seçilməsinə imkan yaradır. Düzdür də tapşırıqların hazırlanmasına imkan yaradır, düzdür? Y. İri həcmli mətnin qısa zamanda öyrənilməsinə imkan yaradır. Bu olur zigzak üsulunun açar sözü. E, 53-ə cavab E variantıdır. E variantı zigzak üsuluna aiddir. 54. Şagirdin işini planlaya bilməsi biləyinin hansı növünə aiddir? Şagird deyər, işini planlaya bilirsən. Yəni müəllim rejimi təyin edir, öz işlərini planlayırsa, şagird də əbidin ən üst səviyyəsi olacaq. Metakognitiv biliy olacaq. Düzgün cavab 54-də C-dir. Müəllim 55. Müəllim ədəbiyyat fənnini digər fənlərlə əlaqələndirib tədris eləyə bilmir. Bu zaman hansı inteqrasiya pozulur? Mən ədəbiyyatdan keçirəm Şaisma Xətayini. Onu tarixdəki Şaisma Xətayini əlaqələndirə bilmirəmsə hansı inteqrasiya olacaq? Fənlər arası inteqrasiya. Düzgün cavab A variantıdır. Altı şagird fikirlərini ifadə etməkdə çətinlik çəkirsə, bu zaman kurikulumun hansı prinsipi pozulur? Kurikulumun prinsipləri şəxsiyyət yönlü, şagird yönlü, nəticə yönlü, tələb yönlü, inteqrativlik qiymətləndirən standartdır. Şagird fikirlərini ifadə edə bilmirsə, deməli ünsiyyət qurmaqda çətinlik çəkir. Ünsiyyət qurmaq da şəxsiyyət yönlüydə vardı. Şəxsiyyət yönlüdə deyir ki, təhsil alanların idraki, ünsiyyət, psixomotor bacarıqlarını nəzərə almaqla onlarda milli və bəşəri dəyərlərin formalaşdırılmasıdır. Deməli, ə bu olacaq. Üsiyyət sözü şəxsiyyət yönümlü olduğuna görə burada şəxsiyyət yönümlü prinsipi olacaq. Düzgün cavab B-dir. Əli idi. Müəllim özünü sinifin idarə edicisi kimi görür. Bu zaman kurikulumun hansı prinsipi pozulur? Bu qəbula düşən sualdır. 2019-cu il də qəbul sualdır. Ə, müəllim sinifin özünü sinifin idarə edicisi kimi görürsə, deməli müəllim burada avtoritar rejimdədir. Yəni əsas müəllimdir sinifdə olan. Müəllimin hakimiyyətidir. Bu da olacaq müəllim yönümlükdə, müəllim yönümlükdə əksi şagird yönümlü olduğuna görə müəllim sinifdə şagird yönümlüyü pozur. A variantıdır 57-də. 58. Müəllim keçəcəyi dərslə əvvəlcədən tanış olmur. Bu zaman kurikulumun hansı prinsipi pozur? Əvvəlcədən. Deməli müəllim heç əvvəlcədən dərsi keçməz trendən sonra hansı nəticəyə gəldiyini də müəyyən etmir. Bu da nəticə yönümlülükdə var. Düzgün cavab 58-də D variantıdır. 59. Müəllim sinifdə sağlam mənəvi psixoloji mühit yarada bilmir. Bu zaman pedaqoji prosesin təşkilində hansı prinsipi pozulur? Pedaqoji prosesin təşkilinin prinsipləri 6 dənədir. Pedaqoji prosesin tanlıığı, dəstəkləyici mühit, fəaliyyətin stimullaşdırılması, şagird yönlü inkişaf görmə, tərəndə bərabər imkanların yaradılması. Dəstəkləyici mühitin yaradılmasına deyilir ki, müəllim sinifdə sağlam mənəvi-psixoloji mühit yarada bilmir, həmçinin burada əmaliyətli texniki tədris bazası da olmalıdır. Düzgün cavab 59-da B variantıdır. 60 Şagird turpun nağlını ümlləşdirib danışırsa, şagirddə bütün taksonomiyanın hansı mərhələsi pozulur? E, deməli, formallaşdırıb biz istəyirəm, hansı mərhələsi formalaşıb? Turpun nağlını ümlləşdirib danışıramsa, deməli mən başa düşmüşəm də, yəni anlamışam. Bu, anlamaq mərhələsidir. Düzgün cavab 60-da A variantı.